Siz necə dolanırsınız bəs? Deyim ağlayasınız. Yo, mən ağlamıram. Yəni özünüzdən bir tutmayın. Mən o qədər sentimental deyiləm, amma bilmək istəyirəm necə dolanırsınız. Yəni çünki 4 övlad, mən bilmək istəyirəm ki, bunun işığı var, qazı var, yeməyi var, toyu var, yası var, Sevsam, en geyimi var. bu Maşallah yaxşı geyinirsiz. Belə pis geyinmirsiz, səliqəli geyinirsiz. Məncə aclıqdan da əziyyət çəkmirsiz. Ama necə dolanırsınız? Sevim Hanım, o Sadəcə bir atalası, insani bir sualdır, maraqlanıram mənim sadəcə. yoldaşım orta məktəbi qırmızı diplomla qurtarıb. Bəli. Universitetdə də qırmızı diplomla, qırmızı diplomla qurtarıb. Mənim yoldaşımın bu məmləkətdə nemət pənahlı olduğuna görə heç bir yerdə iş olmadı. Ancaq əl qabiliyyəti var. Yəni bu gəlinliklərini o deyir, atalar bir yerdən asanda bir yerdən bağlayır. Bəli. Bunun çox yüksək səviyyəli əl qabiliyyəti var. Həcər xanım edir mi? Həcər xanım. Bəli. Bu 3 dəfə yeri düşmüşkən də soruşursunuz, məcburam deyirəm. Bax, mən gündəmə gətirmirəm, siz gətirirsiniz. Bəli. Bu öz padruqası bilirsiniz də, hicablıdır mənim yoldaşım. Bəli, bilirəm. Bu Qapalı hicablı xanım. xanımların da gəlinlik məsələsi problemdir da, yəni Bəli. gəlinlik tapılmır. Az tapılır. Bu öz şeyin, rəfiqəsinin başını bəzədi, bunun gəlinliyini bitir. Bu elə bir rezonans verdi ki, ta əlçə millət töküldü bunun üstünə. Və təsəvvür elə, bu variantla artıq başörtüsü, şey, Həcər xanım onunla bizim yeganə donanışıq mənbəyimiz, mən arvad hesabına yaşayıram. Bunu eşitmək istəyirsiniz? Mənim Yox, kimi bilmirdim mən. nemət pənahlı kimi Çox səmimi şəxsiyə, bax, mənim soruşdum. də əlimdən gəlmir. Bax, su işi qurdum, imkan Xəbərim var, bir vermədilər. ara siz su işi Nəyə qurdunuz. əl attımsa, mən özüm dənizin ortasına atsan gedib orada yaşamaq imkanı qabiliyyəti olan Yox, adam sizin həm də meşədə. fitri istedadlarınız da var idi. Mən xatırlayıram, bir dəfə Elşad Paşasoy ilə sizin bir müsahibəniz var idi. Siz təpəsi üstə Mən durmuşdunuz, səhv etmirəmsə, düzdür? O nə idi? O yoga ilə məşğul yoga'da da yani olurdunuz. onu Yenə indi məşğul bilən olursunuzmu? adam bilir. Mən 5 saat yarım baş üstə dura bilirəm. Bu Nə yoganın en danışırsınız? yüksək İndi səviyyəli, də, bəli indi de, bu bu yaşınızda. yaşımda da. Nemət Bey, zarafat Bu yaş, edirsiniz. mən zarafat eləmirəm. Mən Yəni siz məsələn 10 dəqiqə dayana bilərsiniz başınız üstə biləsiniz. 10 dəqiqə yox, yəni mən minimum başlayanda yarım saatdan başlayıram. Ay maşallah. Və mənim əlimdən gəlməyən iş yoxdur. Ancaq məni bugün arvada möhtac eləyib bu hakimiyyət.